Media agentliyinin dəstəyi ilə yerli və xarici jurnalistlərin işğaldan azad edilmiş ərazilərə səfəri davam edir. Bugün jurnalistlər səfər çərçivəsində Zəngilan rayonunun Ağalı kəndində olublar. Səlahiyyətlilər onları burada Ağalı kənd layihəsi ilə tanış ediblər. Qeyd olunub ki, işğaldan azad olunmuş bütün ərazilərdə Ağalı şəhər və kəndlər salınacaq. Pilot layihə üçün Zəngilan rayonunun Ağalı kəndi seçilib. Jurnalistlər bu layihə barədə onları maraqlandıran sualları icraçılara ünvanlayıblar. Burada xarici jurnalistlər evlərinə qayıtmağı gözləyən kənd sakinləri ilə də görüşüblər. Ölkəmizdə səfərdə olan xarici jurnalistlər təəssüratlarını bizimlə də bölüşdülər. Bura səfər etmək və buranı öz gözlərimlə görmək mənim üçün çox vacib və maraqlı idi. Həqiqətən, torpaqları işğaldan azad olunan insanlarla söhbət edərkən, burada baş verənlərin bizim ürəyimizdəki tarixlə üst-üstə düşdüyünü anlayırsan. Çünki bizim xalqımız da öz torpaqlarına qayıtmağı və orada inkişafı təmin etməyi uzun müddət gözləyib. Biz bugün burada Ağıllı kənd layihəsinə baxdıq. Çox təəssüf, bizim hazırda bu tip layihələrimiz yoxdur. İlk dəfə mən Azərbaycana döyüşlər başlanan ərəfədə gəlmişdim. Bir həftə ərzində Tərtərdə, Ağdamda işlədik. Bu qorxunc idi. Burada tamam başqa müharibə gedirdi. İşğaldan azad olunan torpaqları gəlib görmək çox maraqlıdır. Fevral ayında biz Füzulidə, Ağdamda olduq. Təəccüblü məqam odur ki, bir dənə də olsun dağılmamış ev tapa bilmədik. Başa düşə bilmirdik. Görəsən bir vaxtlar insanlar burada necə yaşayıb, nə işlə məşğul olublar. Bizim gördüyümüz ancaq qalıqlardı. Füzulidə aeroportun təməli qoyulanda orada olduq. Bu ərazilərdə nələrin inşa edildiyini o vaxt gördük. Bərpa işləri çox sürətlə gedir. Bu çox yaxşıdır. Döyüşlər gedəndə hər kəs Şuşanı azad edəcəyik deyirdi. Ham ora can atırdı. Mən Şuşanı görəndə başa düşdüm ki, niyə Şuşa bu qədər əzizdir. Onu sözlə ifadə etmək çətindir. Hiss olunur ki, bu şəhər mədəniyyətin beşiyidir. Bu şəhər gözəldir. Bu şəhərin ruhu var. Şuşanın azad olunması əməliyyatı isə ayrı tarix hadisədir. Qeyd edək ki, xarici jurnalistlər bundan öncə Füzuli və Şuşa şəhərində olublar.